xəbərimiz həzstəkdə olduğu üçün samı çıxarırıq çünki sam olsaydı xəbər have cümlədə olardı. Ona görə C variantı yanlışdır çünki samdan sonraki söz cümləy idi həm də the other dedik ki say olduğu halda şey edə bilərik. Ayə yəni, həm də nəyin digəri deyəcək. Every oflan işlənməz yə B deyə E variantı idi. Yenə tərcüməyə vasəsən baxacağıq ki, ə, deməli son üç böhran daha da zəifləyib və AB deyəndə müddəti, yəni var olma müddəti daha da azalıb, çünki siyasi səfrlər azaldılıb. Yəni o üç böhranın, böhran belə deyib belə verilən səbəb olan şeyin hər birindən tanışırdı. E variantı düzgün olacaq. Each of the past three recessions has been weaker and shorter. 7-ci təsərrüf tərcüməyə baxmadan əslində qaydayla yəni tapmaq olardı. Necə? Birincisi. Ə, they are zey deyə bilmərik, onlar onlardır və ya zəyar zəm deyə bilmərik, çünki ardın sonra zəm işlətməzdik, yəni fevdən və ya sözündən sonra obyektal gələrdi. Hərcə də as, ona görə CD E variantını çıxırıq. Yenə zers işə də bilmərik, çünki zəyar zers onlar onlarınkidir. Tərcümə ilə düz gəlməyəcək. Cavab B variantıdır ki, dir, yəni bir kəs necə əmin ola bilər ki, yetkinlərin öz məsuliyyətini yerinə yetirilməməsindən bir halda ki, onlar deyir özlərinin, onların nə edə biləcəyiklərindən xəbərdar deyillərsə, necə əmin ola bilər ki, onlar məsuliyyətinə yerinə yetirmirlər? Yəni they are themselves unaware of what they can do. Cavab B variantı. 8-də kömək edən şey bizə two players, iki oyunçu, deməli bir-birini eşidə və ya görə bilmirdi. Amma deyir onlar, deməli, beləlikdə bir-birindən əlaqəli olan, yəni Cəmbil yəni, bilimlə bağlı olan, əlaqəsi olan kompüterlərdə əyləşmişdilər. Yəni burada iki oyunçudan danışır. Ona görə 2 oyunçu özlərini eşidə bilmirdilər və ya digərini eşidib görə bilmirdilər. Yəni burada iki oyunçunun arasında olan şeydən söhbət gedir. Əslində iç azər, van azər hər ikisi yaza bilər, çünki iç azər 2 nəfər, van azər 2 və daha çoxdur. Yəni 2 nəfər olduğu halda belə van azər işlədə bilərik. Amma ə, hətta Cambridge qrammatikasında da bu xüsusi qayda olunur ki, əgər iç azər van azər hər ikisinin arasında qalırsızsa, yəni qrammatik cəhətdən hər ikisi düzgündürsə, iç azəri seçməlisiniz, çünki iç azər daha ümumi işləkdir. O qaydaya əsasən biz A variantı iç azərə götürəcəyik, burada cavab olacaq A variantı. E, sonra 9-a baxırıq. Deməli 9-da e, every other minutes deyə bilmərik. Everdan sonra a e article gəlməz. S yanlışdır. Everyone and otherdən sonra ümidlə one and other bir-birinə deməkdir. Ondan sonra isim gəlirdisə ancaq yiyəlik halda olmalı idi ki, o da tərcümə ilə düz gəlməyəcək. Every few yoxsa every many minutes. İndi ə, baxın tərcüməyə. Deyir ki, Onlar e, deməli he asked me the others o məndən e, ya bir neçə sual soruşdu ya da çoxlu suallar soruşdu. Hər çox dəqiqədən bir yoxsa hər e, deməli deyək də bir neçə dəqiqədən bir. Yəni ta ki 5 dəqiqədən bir. Every few minutes eləcəcünkü every meni tərcümə ilə yanlışdı cavab y onda yenə tərcümə lazımdı infeksiya deməli məktəbdə sənəqlə yaydı bilər e, çünki dərd hər də məktəbdən enir deməli çox cavanlar gənclər e, yəni bir-birinə çox yaxın dayanırlar və bir-birinə çox yaxın belə deyək də mühitdə olurlar, yaşayırlar, o mühitdə yaşayırlar. Yəni burada many young çoxlu cavanlardan yaranıb ona görə birdən çox olduğu üçün biz asanlıqla 2-dən çox olduğu üçün daha doğrusu one anazar iş edə bilərik, bir-birinə yaxın danışırlar, dayanırlar, tərcümə edəndə o çıxır to themselves deyə bilmərik. Çünki onlar özləri özlərinə yaxın dayanır, yox, bir-birinə yaxın dayandığı üçün infeksiya birindən digərinə yayıla bilər. Anazar